Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üz dövlətləri nümayəndələri Ağdamda olublar. İlk öncə Ağdam Şəhər Cümə Məscidini ziyaret edən nümayəndələr, daha sonra Ağdamda Qarabağxanlarının türbələrinin də yerləşdiyi İmarət Qəbirstanlığını ziyaret etdilər. Səfərə Prezidentin köməkçisi Hikmət Hacıyev rəhbərliyi edir. Səfər çərçivəsində nümayəndə heyətinə ermənilərin Ağdamda törətdikləri vandalizm barədə məlumat verilir və qonaqlar elə Ağdamın özündə dağıdılan evlərə və tarixi abidələrə nəzər yetirirlər və bunlarla bağlı sonda hesabat tərtib ediləcək. Bu topraklara gəlincə gerçekten Qarabağ zaferinin nasıl büyük bir zafer olduğunu bir kere daha çok açık ve net bir şekilde anlamış olduk. Canı gönülden bunu hissettik. Biz bu zafer sürecinde şehit olan kahramanlarımıza Allah'tan rahmet diliyoruz. Gazilerimize uzun ömür diliyoruz. Huzurlu ömür diliyoruz. Onlara minnettarız. Gerçekten bu zafer çok büyük bir zafer. Bu zafer Azerbaycan için büyük bir zafer, bölge için büyük bir zafer ve Türkiye için büyük bir zafer. Gerçekten çok kararlı bir şekilde 30 yıllık bu işgal sona erdirildi. Kararlı bir mücadeleyle. Gerçekten Cenab-ı Prezident İlham Aliyev'in kararlı duruşuyla bu işgal ortadan kaldırıldı ve bölge azat edilmiş oldu. Ну, во-первых, мы очень рады, что на землю Азербайджана, в Нагорный Карабах пришел мир. Birincisi, biz Azərbaycanın Dağlıq Qarabağ bölgəsində sülhün bərqərar olmasına görə çox şadıq. Artıq müharibə dəhşətlərini unutmaq lazımdır. Müharibədən əziyyət çəkən insanlar artıq bu torpaqlara qayıda bilər. Əlbəttə, bunun üçün bir sıra hazırlıqlar görülməlidir. Beynəlxalq qurumlar bu işə cəlb olunmalıdır. Biz burada yaşayış binalarının dağıdıldığını gördük. İnsanların burada düzgün şəkildə yaşamaları üçün bir çox işlər görülməlidir. Buna görə də Dağlıq Qarabağdakı həyatı yenidən bərpa etmək lazımdır. Buna baxmayaraq biz qardaş ölkə Azərbaycanda sülhün təmin edilməsinə görə çox şadıq. Özbəkistan da öz növbəsində Dağlıq Qarabağda infrastrukturun yenidən bərpa olunması məsələsində Azərbaycana aktiv şəkildə kömək olacaq. Artıq prezidentimiz yerli mütəxəssislərin bu prosesdə aktiv iştirak edəcəyini bəyan edib. Hətta Özbəkistan burada Azərbaycanla təhsillə bağlı əlaqələr qurmaq niyyətindədir. Lakin hər şeydən öncə biz burada sülh təmin edildiyinə görə sevinc ruhunu görürük. Bu özü belə müasir Azərbaycanın inkişafı üçün böyük təkandır. Biz bir daha sizə sülh və əminamanlıq arzu edirik. И самое главное это мы видим вот этот дух радости. Səfər barədə fikirlərini realla bölüşən prezidentin köməkçisi Hikmət Hacıyev qeyd etdi ki, səfərin təşkil edilməsində məqsəd Türk dünyasının mədəni tarixində böyük əhəmiyyəti olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən dağıdılmasını əyani olaraq nümayiş etdirməkdir. Zirvə toplantısından çıxış zamanı möhtərəm cənab prezident tərəfindən bir daha da qeyd olundu ki, Azərbaycan öz sədrliyi dövründə təşkilat çərçivəsində əməkdaşlığın hər tərəfli inkişafına töhfə verməkdə davam edəcəkdir və bu xüsusda da Türk Şurası çərçivəsində müxtəlif tədbirlərə Azərbaycan Respublikası ev sahibliyi edir və media sahəsində də əməkdaşlıq Türk Şurası çərçivəsində vacib istiqamətlərdən biridir və bu xüsusda da Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının üzv ölkələrinin media məsul rəhbər şəxslərinin toplantısı Bakıda keçirildi və bu toplantının davamı olaraq ümumiyyətlə Türk dünyasının mədəni tarixində böyük bir rolu olan, əhəmiyyətli bir mövqeyə malik olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən işğal dövründə dağıdılmasının əyani olaraq göstərilməsi məqsədilə belə bir səfərimizə təşkil olundu ki, onlar yerində bu vandallıqla bu vəhşiyyətlə tanış olsunlar. Prezidentin köməkçisi həmçinin bildirdi ki, Azərbaycanın işğaldan azad edilən ərazilərinin minalardan təmizlənməsi prosesi çox vaxt tələb edəcək. Çünki ermənilər 30 ilə yaxın müddət ərzində Ağdamı addım-addım, kənd-bə-kənd məhv ediblər.